Azərbaycanın şəhər, rayon və kəndləri işğal olunduqdan sonra bu ərazilərdə daş-daş üstündə qalmayıb. Tarixi mədəni abidələr talan edilib, məscidlər, dini ibadətgahlar təhqir olunub, sökülüb, xaraba halına salınıb. Bəs oradakı evləri, məktəbləri, uşaq bağçalarını, xəstəxanaları, doğum evlərini, müxtəlif ictimai binaları, kino teatrları, mədəniyyət evlərini, inzibati binaları kimlər söküb dağıdıb? Bir də ermənilər o qədər daşı, taxtanı, dəmiri hara apara bilərdi. Dağıdılmış binaların daşının bir hissəsindən ermənilər havadarları ilə birlikdə mühəndis istehkamları düzəldiblər. Bəs qalan materiallar hara aparılıb? Bütün bu sualların bir cavabı var. Bu ərazilərdə ermənilər öz havadarları ilə əlbir fəaliyyət göstərərək ölkəmizə maddi və mədəni zərbə vurmağa çalışıblar. Bilirsiniz ki, mən Cəbrayıl rayonundanam, Şükürbəli kəndindənəm. Bizim kənd İranla tam sərhəddədir. Və bizim kənd o ətrafda evlərdən heç bir əsər əlamət yoxdur. Orada ələ gələsinə var, daşınıbdır və 93-cü illərdə bizim gedib gələn insanlarımız deyirdi ki, İranda xüsusi bazar var və İranlı iş adamları həmin bu məhsulları orada satırdılar. Və o adam da deyirdi ki, mən özüm baxıram məhsullara, satışa, baxıram ki, məsələn, bizim rayondan, bizim ərazilərdən aparılan dəmir qapılar, daşlar, kubihlər, taxtalar, məişət texnikaları. Yəni, İranın Azərbaycana qarşı həyata keçirdiyi budur. İran indi bizim müəyyən məsələlərdə iddiam edir, amma bizim deyəcəyimiz şeylər çoxdur. İran bunu davamlı olaraq edir, ora gedir, gəlir. Deputat bildirir ki, Azərbaycan torpaqları işğal olunduqdan sonra İranın iş adamları davamlı olaraq Qarabağa gedib. İşğal olunmuş ərazilərimizin talan edilməsində ermənilərlə bərabər iştirak ediblər. Hətta onların Qarabağda bir sıra layihələrdə, xüsusilə də infrastruktur layihələrində iştirak etdiyini şahid olmuşuq. Ceyhun Məmmədovun sözlərinə görə, artıq illərdir İrana tətbiq olunan embargonun nəticəsində İran bir sıra məhsullarını Qarabağa gətirərək, Ermənistan məhsulları adı altında hazırlayaraq xarici ölkələrə eksport edib. Bununla bağlı Azərbaycan tərəfində kifayət qədər faktlar mövcuddur. Azərbaycan danışıqlar zamanı belə qərara gəlmişdi ki, heç bir xarici vətəndaş Qarabağa gedə bilməz. Və bugün təəssüflə qeyd etmək lazımdır ki, sülməramların gözü qarşısında bu baş verir, İranlılar və digərləri Qarabağa gedirlər və bu tamamilə qeyri-qanuni bir həm beynəlxalq hüquqa zid bir əməldir, həm də qonşuluq prinsiplərinə zid bir yanaşmadır. Və Azərbaycanın İran tərəfindən istəyi odur ki, İran konstruktiv mövqe nümayiş etdirsin. İran bu kimi davranışlarla heç nəyə nail ola bilməyəcək. Bizim dövlətimizin mövqeyi prinsipial, konkretdir və İran da bilməlidir ki, onun bir yolu var ki, o Azərbaycanın irəli sürdüyü şərtlərlə razılaşmalıdır və yeni reallıqla barışmalıdır. Siyasi şərhçi İlyas Hüseynov vətən müharibəsi başa çatandan sonra regionda geosiyasi reallıqların formalaşması məsələsinə toxunub. O bildirib ki, Azərbaycan tərəfi regional güclərlə və Cənubi Qafqazda olan dövlətlərlə müasir infrastruktura malik kommunikasiya və nəqliyyat xətlərinin açılması ilə bağlı təşəbbüslərlə çıxış etdi. Laçın dəhlizindən qeyri-qanuni istifadə olunması, İranın yük maşınlarının Azərbaycan ərazisinə qanunsuz olaraq daxil olunması və eyni zamanda bunun ardınca Araz boyunca İranın təlimlər keçməsi, Azərbaycana qarşı müharibə dövründə ermənilərin irəli sürdüyü tezislər əsasında həqiqətə uyğun olmayan məlumatların dilə gətirilməsi, rəsmi şəxslərin bu tezislərdən istifadə etməsi, eyni zamanda bu işə həm də din xadimlərinin qoşulması iki tərəfli münasibətləri kifayət qədər gərginləşdirmişdir. Və Azərbaycan tərəfi həm əməkdaşlıq münasibətlərinin inkişaf etdirilməsi, eyni zamanda 3+3 platforması əsasında İranın da burada mühüm nəqliyyat imkanlarının əldə olunması istiqamətində bütün xoş niyyətləri üstündən xətt çəkərək müxtəlif niyyətlər ətrafında fikir mübadiləsi aparır. Eyni zamanda Zəngəzur dəhlizinə alternativ olaraq da digər layihələrin nəzərdən keçirilməsi həyata keçirilir. Siyasi şərhçinin fikrincə, Pakistanla İran arasında olan sərhəddə Pakistanın Pənşir şəhərinə ağır texnikanın cəlb olunması, Türkiyə ilə İran arasında olan nəzarət keçid məntəqələrinin bağlanması və digər keçid məntəqələrində İranın daxil olmasının əngəllənməsi, Gürcüstan ərazisindən də İran tırlarının keçməsinin qarşısının alınması və digər tədbirlər onu göstərir ki, İranın regional siyasətindən narazı tərəflər var.
bir gerçeklik ise göz önündedir. Bugün irəli sürülən xoş təşəbbüslərdən özünü geri çəkən İran, məruz qaldığı iqtisadi sanksiyaları nəzərə almalıdır. Ətrafında olan beynəlxalq həlqənin daha da daralmasının səbəblərini nəzərdən keçirməlidir. Gələcəkdə İran regional layihələrdən təcrid olunanda heç kimi deyil, məhz özünü günahkar bilməlidir. Çünki bugün buna hamıdan çox İranın özü çalışır. İlahə Vəliyeva, Faiq Həsənov, APA TV.